Çavran rayon polis şöbəsi əməkdaşlarının keçirdikləri əməliyyat axtarış tədbirləri nəticəsində narkotik vasitələrin kultivasiyası ilə məşğul olmaqda şübhəli bilinən keçmiş məhkum saxlanılıb. Rayon polis şöbəsində əməkdaşları tərəfindən keçirilən əməliyyat nəticəsində şəhər sakini Söhrab Əhmədova məxsus evin həyətiyanı sahəsində xüsusi aqrotexniki qaydada qulluq edilmiş narkotik vasitəli çətənə bitkilər aşkarlanıb. Dindirilmə zamanı saxlanılan şəxs çətənə kollarını mart ayında əkdiyini və şəxsi istifadəsi üçün becərdiyini deyib. Yolda qabağıma bir palma sigaretin paslatır. Sigarete toxunanda mən gördüm ki, sigaretin içində nəsə bir dənə sigaret, bir dənə bükmə nəsə var. Açıb bükməyə baxanda gördüm ki, tumdur, nəşə tumdur. Götürdüm, qoydum zimmə, çıxdım, gəldim. Şabran rayon polis şöbəsinin əməkdaşlarının keçirdiyi uğurlu əməliyyat axtarış tədbirləri nəticəsində Şabran şəhəri Vidadi Abdullah küçəsində yaşayan əvvəllər məhkum olunmuş Əhmədov Söhrab Hüseynağa oğlunun həyətiyanın sahəsinə keçirilmiş baxış zamanı oradan 34-118 cm hündürlüyündə 15 ədəd çətənə kannabis bitkiləri aşkarlanaraq götürülmüşdür. Hazırda faktla bağlı Çabran rayon polis şöbəsində cinayət işi açılıb araşdırmalar aparılır.